Malçı Rasim Zeynalıdır. Rasim Əlim, hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Təşəkkür edirəm. Sabahınız xeyir olsun. Verişiniz uğurlu olsun. Güman edirəm ki, bu qısa müddət ərzində biz hal-hazırda bu son dövr baş verən siyasi proseslərə, bu cümlədən Azərbaycan üçün çox önəmli olan proseslərə bir aydınlıq gətirə biləcəyik. Əsasən, mən təklif eləyərdim ki, ilk öncə regional məsələlərə, bugün Azərbaycan ictimaiyyətini maraqlandıran ən əsas məsələ Dağlıq Qarabağda ordumuzun, müzəffər ordumuzun şanlı qələbəsi indi diplomatik sahədə davam eləyir və hərbi qələbənin diplomatiya stolunda möhkəmlənməsi prosesi gedir və burada da müxtəlif fikirlər var. Yəni, bir mənalı deyil, təzadlı fikirlər var və ona görə də əslində, belə demək mümkünsə, bəzən birdən irad tutulur ki, bunu çox müzakirə eləmək lazım deyil. Yəni, mən onun əksini fikirləşirəm. Hər kəsin fikri önəmlidir, çünki müharibənin getdiyi 44 günlük o müddətdə Azərbaycan xalqı bir yumruq kimi birləşdi və yeşdil olmaqla hərbi qələbəni, üstünlüyümüzü sübut elədi. Və digər bir tərəfdən, diplomatik sahədə isə bir atalar sözü var, deyir, ağıl ağıldan üstün olur. Fikirlər, lakin təhlükəli fikirlər istisna olmaqla, normal fikirlər toplanıb və analiz olunmalıdır bu məsələdə. Bəziləri, məsələn, əsasən iki istiqamət var. Sülh məramlılıq, yəni bilirsiniz də, noyabrın 10-undan etibarən bəyanat qəbul olundu, saziş, üç tərəfli saziş deyilir. Lakin sazişin digər detalları da artıq işlənmək üzrədir, bəzi qaranlıq məqamlara aydınlıq gətirilir və Qarabağda artıq, belə deyək, Qarabağın yuxarı hissəsində sülh, əminəmanlıq və dinç yanaşı yaşama prinsip üzərində iş gedir və burada əsasən iki istiqamət cəmiyyətdə formalaşıbdır. Bir istiqamət ümumiyyətlə, Rus sülh məramlılarının, yəni Rusiyanın missiyası ilə bu sülh məramlılıq prosesinə şübhə ilə yanaşma var. Onlar da müəyyən argumentlər gətirir ki, tarixdə heç vaxtda Rusiyanın sülh məramlılığı hansısa müsbət adımlardan danışmağa dəyimiz. Buna misal gətirilir, məsələn, Pridnestrovya, Cənubi Ossetiya, Abxaziya məsələlərində Rusiya sülh məramlılığının həmin dövlətlərin müstəqilliyinə təhlükə yaratması ilə izah olundu. Və digər bir aspektdən isə belə deyilir ki, biz Qarabağın dağlıq hissəsindəki o problemli ərazidə demək olar ki, hərbi uğurumuzu lazım olan dərəcədə başa çatdırdıq. Lakin bunun daha da davam elətdirilməsindən gedirdi söhbət ki, yəni Rusların gəlməməsi və Ruslar gələnə qədər... Ruslar tez gəliblər. Yəni, bu ictimaiyyətdə də müəyyən fikirlər formalaşdırmış ki, niyə Rus sülh məramlıları, məsələ, Türkiyədən tez gəliblər, Türkiyə sülh məramlıları harada qalıbdır. Yəni, bununla bağlı da müzakirələr var. İstərdik ki, bu mövzələ... Tamamilə haqlı sualdır, düzgün sualdır. Əvvəla, hamıya bəllidir ki, Rusiya sülh məramlıları dəvətlə gəlmədilər. Yəni, bu hamıya bəllidir. Əslində, Rusiya prosesləri tək Rusiya deyil, Amerika Birləşmiş Ştatları, digər hegemon dövlətlər iki ayda bir dənə məqalə gedərdi ya getməzdi. Məsələn, mən Avropa mətbuatını izləyirəm, İngiliz, Fransız mətbuatı, Alman mətbuatında Azərbaycanla bağlı çox nadir yazılar gedirdi. Ancaq müharibə dövründə həmin mətbuat, məsələn, tutaq ki, Daily Mail, İngiltərənin Daily Mail qəzetində bir gündə elə olurdu ki, 6 məqalə gedirdi. 6 yazı gedirdi Dağlıq Qarabağdakı proseslərlə bağlı. Və demək olar ki, bu proseslər, yəni post-sovet məkanı olaraq Cənubi Qafqazda Rusiya ciddi izləyirdi. Prosesləri ciddi izləyirdi və bəlkə də Rusiya proseslərdə görürdü ki, artıq məcra onların
hesap ettiği məzradan çıxmaq üzrədir. Və onda Rusya bir oyun qurdu. Əslində bu oyun muydu? Yani bir tərəfli mövqe saxladı tamamilə. Yəni mövqeyini bəlli etmədi Rusya. Yəni Ermənistan tərəfdə və yaxud da Azərbaycan tərəfdə olduğunu bəyan etmədi. Daha sonra isə nəticə... Neutral mövqe göstərmək əslində ümumiyyətlə siyasətdə, xüsusilə Rusiya siyasəti Piotrun dövründən, birinci Piotrun dövründən formalaşmış Rusiya siyasətində belə bir tandem var ki, onlar bəzən sağ göstərib, sol vururlar. Aha, baxın, bu da hər kəsi qorxuzurdu və ictimaiyyətdə də müəyyən fikirlər yaradırdı ki, artıq onlara bel bağlamaq olmaz, yəni güvənilmək olmaz. Gəlin, başqa bir məsələni izah edək ki, demək, Rusiyanın gəlməsində tamamilə mənfi fikirlərlə yanaşı müəyyən dərəcəyə müsbət. Yəni, dedim ki, iki hissəyə bölünür. Burada bəzi analitiklər belə izah edirlər ki, əgər biz Rusiyanın gəlməsinə tam mani olub, imtina eləsəydik, biz imtina etsəydik və hücumu davam elətdirsəydik, həm Rusiya, həm də o bədnam Minsk qrupunun üzvləri olan dövlətlərinin hamısı, bilirsiniz də, xristiyan həmrəliyi deyilən çox murdar bir tandem yaranıbdı, anti-müsəlman əhval ruhiyyəsi belə və bizə qarşı təpkilər arta bilərdi. Hətta belə argumentlər gətirilir ki, tutaq ki, Serbiyanı misal gətirirlər, 95-ci ildə Yugoslaviyada o Serbiyaya qarşı NATO-nun əks hücumları, NATO aviasiyasının zərbələr endirməsi və bunu da hətta argument gətirdilər ki, bizim ordunun o hücumunun qarşısını almaq üçün həm ruslar, həm fransızlar, hətta ruslardan da çox ermənilərə indinin özündə də çox belə deyək də isti münasibət göstərirlər. Və bu bilirsiniz, bu tendensiya ümumiyyətlə belə götürsək, kəsilməmiş qarpız deyilən bir misalındadır və əslində bilinmir, belə də ola bilər, belə və amma ən yaxşı variant, ən yaxşı gələcək göstərəcəkdir. Təbii ki, bizim hamımızı narahat edirdi rusların təkcə sülhvəranı kimi bura qatılmağı. Lakin Türkiyənin qətiyyətli mövqeyi, Azərbaycan hakimiyyətinin qətiyyətli mövqeyi və həm də Rusiya prezidentinin, yəni bu işdə müəllifliyi eləyən, belə demək mümkünsə, barışdırıcılıq müəllifliyi eləyən Putin açıq şəkildə bildirdi ki, burada əsas mövqe, indi bilmirəm nə dərəcədə onun siyasi aspekti var, o bildirdi ki, Dağlıq Qarabağ beynəlxalq səviyyədə Azərbaycanın tərkib hissəsi kimi tanınıb həmişə və biz də belə dediyindən belə çıxdı ki, Azərbaycan hökuməti hansı desə, hansı prioritetləri ortaya qoysa, bununla da razılaşdırılacaqdır. Çünki həm də bəyanatın tərkibində də var ki, yəni tərəflər, münaqişə edən tərəflər razılığı əsasında gəlib güyə. Qaldı ki, rusların tez gəlməsinə, yəni rusların tələsməsinin məqsədi məhz bundan ibarətdir ki, Azərbaycan ordusu hücumu davam edətdir. Burada demək olar ki, münaqişənin kökünü tamamilə kəsə bilərdi. Ruslar isə bunu istəmir. Rusiya hakimiyyətinin mövqeyi hamıya bəllidir. Status quo Rusa, Rusiya da Cənubi Qafqazdan çəkilib getməyə məcburdur. Onda Rusiyanın nə işi var ki, Cənubi Qafqazda? Bunu isə Rusiya istəmir. Digər bir tərəfdən, Türkiyə ilə razılaşma bəzən Rus politologlarını narahat edir ki, Türkiyə NATO ölkəsidir. Niyə imkan verirsiniz Türkiyənin gəlməyinə? Lakin, yəni, Qarabağ, həm yuxarı, həm aşağı Qarabağın sahibi Azərbaycan dövlətidir. Azərbaycan konstitusiyası məhz Azərbaycanın bütün ərazisində bərqərar olunur və indən sonra da davam edəcək bu proses. İnşallah, güman edirik ki, yaxın gündə artıq ilk mərhələ başlayıbdır. Türk qoşunu, bilirsiniz ki, Türk qoşunun Azərbaycana gəlməsi ilə bağlı Türkiyə Böyük Millət Məclisində qəbul olundu layihə, təzkirə deyilir buna və Türkiyənin ilk artıq hərbi hissələri Lənkəran hava limanına yeniblər və digər də gəlir. Başqa bir tərəfdə Azərbaycanın
uduşu olan tərəflər də var. Mən, çünki, məsələn, tutaq ki, düzdür, burada bəzən təzadlı anlar, ermənilərin etirazlarının nazı ilə oynaması, rusların xüsusilə, onların nazı ilə oynaması olsa da belə, Azərbaycanın qətiyyətli mövqeyi, ümid varam ki, hər şeyi öz qaydasına qoyacaq. Ən üstün və uduşlu məqam isə Naxçıvanla Zəngilan arasında, yəni həmin o xəttin açılmasıdır. Bu təkcə Azərbaycan üçün deyil, bu ümumiyyətlə region üçün. Həm İran, həm digər qonşu dövlətlər, Rusiya, İran, Türkiyə üçün də, həm də Avropa üçün də enerji daşıyıcıları və nəqliyyat koridorunun yaranması baxımından böyük əhəmiyyətə malikdir.